oh

Sahife Səccadiyənin Məkarəmül Əxlaq duasının şərhi mövzusu ilə salamlayırıq. Davrılışımızda xoş gəltdik. Əgər aziz tamaşaçılarımızın yadında olsa, Allahın lütfüylə keçən verlişimizdən etibaran Məkarəmül Əxlaq duasının şərhi mövzusuna başlamışıq və qeyd olundu ki, duanın özünə və duanın birbaşa mətninin şərhinə keçid alınmazdan əvvəl bir neçə müqəddəmə ehtiyac var. O müqəddəmələr qeyd olundandan sonra doğanın mətnə keçid alınacaq və şərh verməyə başlanılacaq inşallah. Birinci müqəddəmə olaraq dua mövzusunda keçən verlişimizdə söhbət olundu. İslamda duanın əhəmiyyəti, İslamda duanın qəbul şərtləri və duaya aid olan bəzi məsellərə əlbəttə verlişimizin bizə verdiyi icazəyə qədər və vaxt imkanına qədər işarə olundu. İkinci işarə etmək istədiyimiz mövzu Səhifə-i Səccadəyənin müəllifi sayılan Səhifə-i Səccadəyə dualarını Allahla münacatda, Allahla rabitədə oxuyan, danışan və ondan bizə nəqlondan İmam Səccadə əleyhissalamın barəsində və nə üçün məs duala metodunu Fətihjär mətoto tərtil tuo metoduna sətliyini inşallah bu verlişimizdə ikinci müqəddimə olaraq qeyd etmək istəyirik. İmam Səccadə Əleyhissalam bildiyimiz kimi Şiə dünyasının Əhləbeyt dostlarının 4-cü imamıdır. İmam Hüseyn Əleyhissalamun övladıdır və İmam Sən Əleyhissalamdan sonra imamət yükünü çəyinə alan əziz və dəyərli imamımızdır ki Deməyolar, İmamlıq dövrü ən uzun olan imamlardan biridir ki, 34 il Şiə dünyasının ə, imamı olmuş və, və bu çətin məsuliyyətin öhdəsindən həzrət gəlmişdi. Həzrətin müsəlman çox danışmaq olar. Bizim mövzumuz İmam Səccad əleyhissəlamın həyatı, fəzilətləri və s. deyil. Həzrətin həyatından biz Səhifə-i Səccadiyə ilə əlaqəli olacaq qədər işarə etmək istəyirik. Bildiyimiz kimi İmam Səccad əleyhissalam həyatında e, və 34 illik imamətində bir sıra tarixi hadsələrlə qarşılaşmış və e, olduqca ağır ictimai, siyasi bir dövrlərdən keçmişdi. Bilirəm İmam Səccad əleyhissalam imaməti başlamamışdan əvvəl e, Kərbəla kimi ağır e, fəcəə İslam dünyasının ağır bir fəcəənin faci, şahidi olmuş və e, yaxandan o hadisəni müşahidə eləmiş və Kərbəladadan sonra bu fəcəənin və bu hadisənin ən mühüm və ən etimatlı hətta rəvivlərindən birinə çevrilmişdir və İmam Səccəd əleyhissalam Şiə dünyasında ağlamaq mədəniyyətinin banisi kimi də tanınır. İmam Hüseyn əleyhissalam mə Əhləbeytə ağlamaq mədəniyyətinin demək olar Əsasən İmam Səccadə (ə.s.) qoymuşdur. Həzrət Kərbəladan sonra qalan bütün ömrünü səhər-axşam ağlamaqla keçirilib və bəkkain ən çox ağlayanların cərgəsinə daxil olub. Həzrətə bəzən etiraz eləyərdilər. Bir nəfər İmam Səccadə (ə.s.)-a etiraz elədi. "Nədə ağacan Kərbəladan gör neçə il keçib? Bu qədər ağlamağın axı səbəbi nədir? Məgər yetməzmi, məgər xəfayət etməzmi?" İmam Səccadə (ə.s.) Ona bir cavab verdi. Dedi: "Francis, mən səni düşüncəli bir şəxs olaraq tanıyıram. E, sən məgər düşünmür müsən ki, Hz. Yaqub (aleyhissalam) oğlanlarından və övladlarından yalnız biri olan Hz. Yusufu əldən verdi və o da hələ ölmədi, hələ dünyadan da getmədi. Onun ayrılığında o qədər ağladı ki, Hz.-in göznəzət Yaqubun gözünə mirvarı suyu gəldi. Amma mən necə ağlamayım ki, Bir gündə öz ailəmdən olan 17 nəfər əzizimi eyni vaxtda, eyni anda əlimdən vermişəm. Mən necə ağlaya bilərəm? İmam Səccad (əleyhissalam)ın zamanına baxanda görürük ki, bəni Üməyyənin qudratının ən zirvəyə çatdığı zamanlardan biridir İmam Səccad (əleyhissalam)ın zamanı. Məs e, məntiqlidir ki, e, bəni Üməyyə öz qudratından istifadə edərək bəhaşma məxususan əhləbeytə və həzrət Ali əleyhissəlamın qarşı əllərindən gələn pisliyi və təbliğatı etməyə çalışırdılar. İmam Səccədə əleyhissəlamın zamanında həzrət öz gözləri ilə və mübarək qulaqları ilə cümə xətiblərinin peyğəmbər mənbərindən həzrət Ali əleyhissəlamı necə lənətdədiyinin şahidi olurdu. Bu bir dənə cümə xütbəsinin adi hissəsinə çevrilmişdi. Necə deyirlər, ayrılmaz hissəsinə çevrilmişdi. Hətta yazırlar tarixdə təəssüflər olsun ki, Cümə xətiblərindən biri e, xütbələrinin birində Hzrət Əli alayhissəlamə lənət göndərməyi unudur. Şamə müraciət edir, xilafətin mərkəzinə müraciət edir ki, mən Cümə xütbəsində Hzrət Əli'ni lənətlətməyi unutmuşam. Görəsən mənim xütbəm düzdür ya yox, xütbəm qabuldür ya yox? Şamdan cavab gəlir ki, Bir dəfə ayıbı yoxdur amma çalış, gələn dəfələrdən yadından çıxmasın və riayət edəyəsən. Bu qədər mühüm idi Əhləbeytə alayhissalam qarşı olan necə deyirlər, amansız təbliğat, amansız hücumlar. Məs İmam Səccad əleyhissalam həmin şəraitdə yaşanmış, həmin dövrdə yaşanmış və o dövrün ictimai, siyasi vəziyyətini hammədən yaxşı tanıyırdı. Həzrət öz sözlərinin birində, hədislərinin birində buyurur ki, Mənim Məkkə və Mədinədə istəyənlərin sayı hətta 10 nəfərə belə çatmır. Adam bu hədisin məharisına fikirləşəndə toqurdan da həzrətin yaşadığı ictimai-siyasi vəziyyətin nə qədər ağır olduğunu başa düşməyə çalışır və yaxud İmam Səccad əleyhissalam hədislərinin birində buyurur ki, Allah Taala öz kitabında biz əhləbeyti sevməyi əmr edib. Bu barədə Şura surəsinin bizun ayəsində. Biz əhləbeyti sevməyi əmr eləyirik. Amma insanlar Allahın bizim sevməyimizi əmr etdiyi halda bizə o qədər zülm etdilər. Birdən Allah bizə zülm etməyi əmr etsəydi və tapşırsa idi, insanlar bundan artıq hazırda edəcəklərindən artıq zülm edə bilməzdilər. Görək əhləbeyt əleyhissəlamə edilən zülmlər, əhləbeyt əleyhissəlamə qarşı edilən pisliklər hansı bir həddə idi ki, İmam öz e, yaşadığı zamanı necə e, ifadə eləyir. Və ya xod İmam Səddədərə İslamın e, həyatı barəsində və Alşuradan sonra başlayan hadisələr barəsində irtaddan nosu cəmiə kəlməsi gəlib, bütün insanlar dindən çıxdı kəlməsi gəlib. Necə ki, bu e, hədis bir dəfə peyğəmbər sallallahu ələyhivəfatından e, sonra ümmetin varəsinə gəlib ki bütün insanlar hamsə dindən çıxdılar bir neçə nəfər istisna olmaq şərtiylə. Eyni zamanda da bu hədis Aşuradan sonra İslam ümmətinin e, yaşadığı e, vəziyyətin yaşadığı zamanın varəsinə də gəlib ki bütün insanlar dindən çıxdılar bir neçə nəfərdən başqa. İmam Səccad əleyhissalamın zamanında Həccac ibn Yusuf Kufə şəhərinin Kufə şəhəri Şiələrin mənəvi paytaxtı idi. Hz. Ali əleyhissəlam özünü illər Kufədə olmuşdu. Ona görə də Şiəənin demək olar mərkəzi sayılırdı. Həccac ibn Yusuf kimi quldur, zalım qanıçan bir şəxsin Kufəyə valili etdiyi zamana təsadüf edir ki, Həccacın varislər yazırlar ki, öz ömründə təkcə muharibəsiz, davasız 120 min Şiəəni və 120 min insanı qətlə yetirmişdi ki, Dünyadan gedəndə onun zindanlarında olan şəxslərin sayı barəsə yazırlar ki, 50 min təkcə kişi və 30 minə yaxın qadın var idi. Belə bir qəttar şəxsin Kufəyə həcmli etməsi ilə İmam Səccad əleyhissalam müasir idi. İmam Səccad əleyhissalamın biz fəaliyyətinə nəzər salanda görürük ki, həzrət bəzən məktublardan istifadə eləyir, bəzən xutbələrdən istifadə eləyir. Hətta tarixdə yazırlar ki, Ə, həzrət cümə günləri peyğəmbər məscidində Mədinə şəhərində insanlara xutbə oxuyardı, əlbəttə məhdud formada. Əhləbeytəleyhəssalamın, məxsusən Banu Ümeyyənin zamanında Əli qolu açıq deyildi. Olduqca ə, şərait olduqca imkanlar məhdud bir vəziyyətdə idi. İmam Səccad əleyhissalam o məhdud şəraitdən istifadə eləyirdi. Cümə günləri bəzən insanlara xutbə eləyirdi. İnsanları zəhda, insanları, insanları Allah tərəf, imana tərəf dəvət eliyirdi. Bu həzrətin metodlarından biridir. Məktub yazmaq, məktub vasəsindən şiaallara Allahu səlla və səlam olsun çağırışlar vermək digər bir xüsusiyyət idi ki, həzrətin fəaliyyətinin başqa bir forması idi. Amma biz İmam Səccadədəleyhəssalamın həyatına baxanda, tək səhvi Səccadiyə deyil. Görürük ki, İmamın həyatında və təbliğatında dua metodu olduqca, necə deyirlər, özünə məxsus dir alır və e, olduqca rəngli bir formada özünü göstərir. Səbəbi budur ki, qeyd olundu. Həzrətin zamanında ictimai siyasət vəziyyət adi və normal vəziyyət değildi. Həzrətin rahat təbliğ etmə imkanı yox idi ki, həzrət çıxsın peyğəmbərin adından, hədis etsin, atababalarından hədis nəql eləsin. Bir müddət ki, Əmirəl-Müminin lənət tənirdi. Orda İmam Səccad əleyhissəlamın Hazrat al-Navavisi olaraq nələr keçdiyini başa düşmək olar. Ona görə e, aydın olur ki, üçün təbliğat etməyi, e, dinimizi, Şii məzhəbini təbliğ etməyə rahat olmadığı üçün İmam Səccad əleyhissalam vasitəli təbliğ metoduna, yəni dua vasitəsilə İslam mənərifini çatdırmağa üst tutur. Digər səbəb ictimai-siyasi vəziyyətdən keçəndə, digər mühüm səbəb İmam Səccad əleyhissalamın zamanında amma yevərsə də insanların dindarlığının zəifləməsi idi. İnsanlar olduqca dili baxımından, iman baxımından acınacaqlı vəziyyətə düşmüşdülər. Peyğəmbər şəhəri olan Mədinə şəhəri çal çalıb oxumaq, işlət mərkəzinə çevrilmişdi. Hələ peyğəmbərin vəfatından cəmi bir neçə il keçirdi. 100 il keçməmiş peyğəmbər şəhərini görən Bənuməyyə hansı bir vəziyyətə gətirib çıxartmışdı. Hətta tarixdə yazılır, Bənuməyyə xəlifələrindən biri Şamda müğənnik andızəndən birini 20 min dinara alır və Şama dəvət eləyir. O Mədinədən çıxanda Mədinə əhli, "Gəmə batır, matəmə batır ki, nə üçün flankas bizim şəhərimizi tərk eləyir." Təsəvvür eləyin, belə bir e, insanların dini baxımından vəziyyətinin acınacaqlıq olan vaxtında İmam Səccədə (əleyhissəlam) o metodnu Allahla rabita, Allahla razı niyaz etmək, münacat etmək metodunu daha alverişli və daha təsirli hesab eləyir. Və İmam Səccad əleyhissalamın Səhifə-i Səccadiyəsi barəsində də e, verilişimizin qalan fürsəti e, baxımından fürsətə qədər e, danışaq. Səhifə-i Səccadiyə İmam Səccad əleyhissalamın dualar toplusudur. Bu gün bizim əlimizdə olan səhifə-i Səccadiyə əsasən 54 duadan ibarətdir, amma bəzən kamil səhifə-i Səccadə adı ilə çap olur. E, 54 duadan əlavə İmam Səccad əleyhissəlamın 15 e, münacatı Xamsa Əşəridə də orada qeyd olunur ki, Məfatihül Əl-Cinan kitabında var 15 münacat adı ilə 54 o dua bu 15 bu elədi. 69 və bundan əlavə də İmam Səccad əleyhissəlamın Haftanın günləri barəsində də duası var ki, 7 duadan ibarətdir. Onu da qeyd eləyirlər. 76 duanı e, kamil formada İmam Səccad əleyhissəlamın səhifə-i Səccadəsi adı ilə nəql eləyirlər. Səhifə-i Səccadəyənin e, ravisi İmam Səccad əleyhissəlamın nəvəsi olan Yəhya ibn Zeytdir. Zeyd İmam Səccad əleyhissəlamın oğludur. Bənu Ümeyyyəyə qarşı qiyam edir və şəhid olur və onun oğlu Yəhya ən yəni, Zeyd ibn oğlu Yahya İmam Səccadə (əleyhissəlam)un nəvəsi Səhifə Səccadiyənin rəvisidir. İmam Sadiq (əleyhissəlam)un Mütevəkkil ibn Havarın adında bir dənə səhabəsi var. O deyir: "Bir gün mən Yahyanı gördüm, Yahyanla söhbət etdim. İmam Sadiq (əleyhissəlam)un Zeyd üçün ağlamağın, matəm saxlamağın ona məqələlədim və qeyd elədim ki, İmam Sadiq (əleyhissəlam) buyurdu ki, Yahya özü də atası Zeyd kimi şəhid olacaq. Atası Zeyd kimi öldürüləcək." Bir mən bunu deyəndən sonra Yahya mənə atası Zeyd ibn Əli'nin İmam Səccad Əleyhissalamdan nəql etdiyi duaları yazılı formada mənə təqdim elədi. Dedi ki, biz Zeyd şəhid olan zaman qorxumuzdan bu dualar ələ keçməsin deyə bunu gizlətdik. Bu gün mən bunları sənə təqdim eləyirəm. Mütəvəkkil ibn Havarın deyir ki, mən o duaları götürdüm, gətirdim İmam Sadiq Əleyhissalam'a göstərdim, İmam Baqir Əleyhissalamın nusxalarından necə deyirlər e, tutuşdurduq gördük ki e, heç bir fərqi yoxdur İmam Baqir əleyhissalamın nəql elədiyi dualarla cümlə-bə-cümlə söz-bə-söz uyğun gəlir və səhife-i səddadə İmam Səddad əleyhissalamdandır İmam Səccadın oğlu Zeyd atəsindən nəql eləyir. Zeyddən də oğlu Yahya nəql eləyir. Səhife-i Səccadiyənin e, ravilər halında olan ravisi də Təvəkkül ibn Havrundur ki, İmam Sadiq əleyhissəlamın dəyərli sahabələrindəndir. Bu dualar İmam Sadiq əleyhissəlamı göstərib və həzrətin müsbət nəzərini və müsbət rəyini də bu barədə alıb. Ki, qədim alimlər arasında Şeyx Müfəddəş, Şeyx Tusi və həmin digər alimlərimiz tərəfindən Səhife-i Səccadiyə olduqca təriflənib və e, bu kitabın əhəmiyyət barəsində danışılıb və öz kitablarında bu e, səhifə-i Səccadiyənin müxtəlif dualarını nəql edilib. Məsələn, Şeyx Tusî özünün Misbahul Mütəhəccid kitabında Səhifə-i Səccadiyənin bir neçə duasını nəql edib. Digər alimlər başqa duaları nəql edib. Son dövrlərdə Safaviə dövründən bu günümüzə qədər, e, demək olar, Səhifə-i Səccadiyə verilən əhəmiyyət artıb. Biz həvəlin səyyefə səccadiyənin 20-ci duası olan məkarimül əxlaq duası barəsində inşallah danışmaq istəyirik, amma təəssüflər olsun ki, artıq bu gün bizə verilən vaxt tamam olur. Allah əgər ömür versə, fürsət olsa, inşallah gələmə veriləşlərimizdə səyyefə səccadiyənin 20-ci duasına keçid alacağıq və bu barədə siz əziz tamaşaçıların xidmətində olacağıq. Sizin hamnızı uca Allah'a أمانة دريج، الله سيدنا محمد زكورسون، والسلام عليكم ورحمة الله وبركاته. <applause>